var. Mayın 21-i xaricdə yaşayan bir qrup bloger əhalini Bakının 28 may metro stansiyası qarşısında aksiya keçirməyə çağırıb. Aksiyada sosial problemlər və işsizliklə mübarizə məsələləri qaldırılmalı idi. Aksiya saat 15:00-a təyin edilsə də, saat 14:00-da 28 may metro stansiyasının qarşısında polislərin yığışdığı gözə dəyirdi. Saat 14:30-dan isə polislər 28 may ərazisində onlara şübhəli görünən vətəndaşları saxlamağa başladı. Gündə qazanır. Yavaş danışdı, yavaş danışdı. Vətəndaş dolansın. Sür. Kafana sür. Aksiya gedişində 20-yə yaxın şəxs saxlanılıb. Vətəndaşlar niyə saxlayır? Nəyə çox gəlir? Sıvırıb, da parlaq sıvırıb.